Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Mən sizi Xırdalan şəhərində 5 mərtəbəli binada 1-ci mərtəbədə 25 kvadrat sahəsi olan mənzil təqdim edirəm. Mətbəxi orada yığa bilərsiniz, hörmətli izləyicilərimiz. Bu studiya salondur. 25 kvadrata cəm büdcəsi az olan müştərilərin nəzərinə bunu alıb təmir edə bilərsiniz. Və onu qeyd edim, kirayə də verə bilərsiniz. Burada sanitar qoşağıdır, qaranlıq düşür, hörmətli izləyicilərimiz. İşıq sistemi çəkilib, gördüyünüz kimi hazırdır. Kombi xətlərinə qədər çəkilib. Baxın, hörmətli izləyicilərimiz, kombi xətlərinə qədər yerdən 1-ci mərtəbədir. Evi olmayan müştərilər, yəni ki, 25.000 azeyinə siz bu evə sahib ola bilərsiniz. Sənəd binanın müqaviləsidir. Üstümüzə gələcəkdə binaya kupça veriləcək. Qazı suyu işığı var. Bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Artıq qonşular yaşayır, hörmətli izləyicilərimiz. Burada yaşayış var. Solda yaşayış var. Və su kollektorudur, sistemidir. Burada yaşayış var. Bu da arxa tərəfdə, binanın arxa tərəfində paltar asmağa belə bir yeri var. Bu binanın arxadan çəkilişidir, yaşayış var. Cəmaət yaşayır, hörmətli izləyicilərimiz. Burada da yaşayış var. Alıb bu mənzilə sahib ola bilərsiniz. Satışda cəmi 2 mənzilimiz qalıb. Bizə müraciət eləyə bilərsiniz. Aşağıda qeyd olunan nömrələrlə əlaqə saxlayıb bu evə siz sahib olun. 24 saylı bağça hörmətli izləyicilərimiz və yerləşdiyi yer icra hakimiyyətinin yaxınlığında, mərkəzi yerdə. Sağ olun, izlədiyiniz üçün təşəkkür.